Rusları koronavirus təhlükəsindən qoruyan vaksin üzərində iş bir il vaxt aparacaq. Biqaz Telegraf.com'a istinadən xəbər verir ki, bu sözləri Böyük Pyotr adına Sankt-Peterburq Politexnik Universitetinin professoru, virusologiya və onkologiya üzrə tədqiqatların rəhbəri Andrey Kozlov deyib. Onun sözlərinə görə söhbət tam təhlükəsiz DNT vaksinlərindən gedir. Alim bildirib ki, bir neçə ay ərzində vaksin heyvanlar üzərində klinikaya qədər sınaqdan çıxarılmalıdır. Sonra könüllülər kliniki yoxlamaya cəlb olunmalıdırlar. Oxford Universitetinin tədqiqatçıları isə sentyabr ayında koronavirusa qarşı vaksini təqdim etməyi planlaşdırırlar. Bu barədə vaksinin axtarışı ilə məşğul olan komandanın rəhbəri, universitetin professoru Sara Glibert deyib. O bildirib ki, nəticələrin payızın əvvəli təqdim ediləcəyindən 80% əmindir. Qeyd edək ki, mart ayında Oxford Universitetində vaksinin yalnız ilin sonuna hazır olacağını deyirdilər. Hazırda alimlər vaksinin insanlar üzərində testlərinin yaxın 2 həftədə başlayacağını təsdiq edirlər.